Salam dostlar, necəsiniz? Vəziyyətiniz nədərdir? Salamatçılıqdır mı? Bu günləri biz üçüncü dərsimizdə ən əsas dərsi öyrənirik. Bu nədir? Cashback necə AliExpress-dən qazanmaq? Deməli, siz video baxdıqda ola bilər ki, mənim yaratdığım bu sayt vasitəsilə daxil olub. Burada mən indi videoları dəyişəcəm hamısını. Çünki ətraflı hamısını çəkirəm sizin üçün. Görürəm, çox suallarınız oldu. Yəni, burada hər hansı bir, yəni, vırdıqda istəyir, yəni, bannerə, o avtomatik olaraq gedib düşəcəksiniz həmən bu cashback saytına. Epen saytıdır. Cashback saytına düşəcəksiniz. Ondan əlavə, əgər YouTube-da video baxırsınızsa, videonun altında olacaq ssılqa. Əgər Facebook səhifəmdəsizsə, onda Facebook səhifəmdə videonun yerləşdirəndə, orada, yəni bölüşəndə, xronikada, orada görəcəksiniz ssılqalar və plugin və s. Bu bizə nəyə görə lazımdır? Ən əsası. Birinci növbədə gəlin sizə başa salım. Deməli, fikir verin. Mən neçə dənə alış-veriş eləmişəm. Hələ indinin özünə cəndə alış-verişlər edirəm. Və mənim indiyənəcən orada yığıldığı 3 dollar 80 qəpik pul yığılıb. Və bu 3 dollar 80 qəpik çıxartmaq mümkündür 10 dollar olduğu qədər. Bu 1 dollar 2 qəpik nədir? Bu mən sifariş elədiyim məhsulları hələ mən gəlib mənə çatmayıb, hələ təsdiqləməmişəm. AliExpress haqqında davam edəndə görəcəksiniz. Təsdiqləyən kimi bunlar da mənim balansımda yatacaq və burada yazıb ki, yəni dostumla çıxartmaq. Minimum 10 dollar olmalıdır. Deməli, burada bizdə kaşlokları seçirik. Deməli, nə kaşlokları var? Yandex ve MR ve MZ ya rubl, dollar, kivi, töz ve maneydi bu. Yandex ve bank kartına veya da PayPal'a. İndi siz özünüz artık seçim eləyib hansı siteyi seçebileceksiniz. Burada ise göstərdi dollarlarını, rubl, avro, vesaire. Özü göstərdi. Və burada aşağıda göstərdi ki, axırıncı dəfə kimlər gəlib, kimlər sizin nə qədər referallarınız var. Onlar da nəysə alanda sizə o haqqında da, yəni gəlir. Bu barədə də biz növbəti dərslərimizdə danışacağım. İndi əsas bizim dərsimiz, yəni özümüzə görə qeydiyyatdan keçək ki, biz nəsə sifariş verdikdə bilək hansı məhsul, yəni faiz düşmür, gələn videomuzda öyrənəcək və nə qədər skidka var bizə. Ona görə də biz birinci növbədə gərək burdan AliExpress-in qeydiyyatını keçən o soru və burdan qeydiyyatdan keçək. Deməli, burada 3 cürə qeydiyyatdan keçə bilərik. Bizə əsas ikisi maraqlandı. Fərq yoxdur. Bundan da keçdik, bundan da keçdik. Eyni şeydir. Deməli, gəlin birinci növbədə Pakupater kimi, alıcı kimi qeydiyyatdan keçirik. Burada bizdə nədir? Paroca de, sen besplatne instrument edilə umnaq Pakupu. Sekretni aksiyalar 99 ve ekonomi de online tava suluk yani udobno shopping cashback smartphone. Demek bizde ne var? Bu bizde browserda böyle bir расширение var. Bu расширение biz her hansı bir AliExpress'te baktıkta bizde gösterdi ki hemen tavar nə qədədir? O növbəti AliExpress-də biz, yəni, keçəcəyik onu. İndi isə bizdə gəlin Pakupate kimi qeydiyyatdan keçməmişdən əvvəl burada deməli belə bir şey var. Registrasiya vururuq. Facebook-la da daxil ola bilərsiniz. YouTube kanalımıza, YouTube-la, kontaktla və s. Biz isə gəlin qeydiyyatdan keçirik. Burada deməli kabinet dəyişə bilərik. Biz götürə bilərik. Yəni, o bir kabineti, onun adiyyatı yoxdur. Yenə də cashback-imiz bizim olacaq. Smenit kabinet elədikdə isə biz keçirik ikinci kabinetə. Bu kabinet artıq göstərdiyim kimi isə webmaster kabinetidir. Bir var alıcı, bir var webmaster. Gəlin birinci ömrə, əgər kimsə nəsə bilmirsə, gəlin, biz dəqiqləşdirək. Deməli, nədir? İnstrument ilə reklamı. Tavara, soyun, proşeti. Yəni, reklam, hər hansı bir məhsul reklam eləmək üçün onun haqqında instrument olacaq. Webmaster kimi qeydiyyatdan keçir, o haqqda instrument olacaq. Sonra, patverdi saka, çəsbət, minut, posu, patverdi, poluçenə, zakazı, nasıl saytı, magazin, etilən magazin, Alexbi, adın razı, mesaj, magazin.
Ve Mastek'im ise 30-40 gün postparasyonuza kazanasaydı magazine. Yani patvir ditelemeydi, yani sipariş söhbət var. Bunun belə də önəmi yoxdur. Gedirik vıvı dengi pul çıxartmağa görə. 5 minut postu zakaza bu platı, yəni sifariş qoydum ki pul çıxsın, 5 dəqiqə çıxır. Çerez 5 minut postu zakaza bu platı. Bunda ikisi de eynidir. Minimum summa dilə zakaza bu platı, minimum burada 20 qəpikdir, amma bizdə Webmaster kimi keçdikdə 10 dollardır. Mən Webmaster kimi keçmişəm, ona görə 10 dollardır. AliExpress'de bizdə skidkalar bu buradan bu qədər ola bilər, bundan isə bu qədər ola bilər. O göstərir. Grid 7%, toz Kia 5-7% və bir pakup ki pasifayım sıl ki öz sılkanla alsam birden 11% qədər olacaq. Bu o biri saytlardır. Badgun saytı, Ozon, Asus, Nvidia saytı, Lamoda saytı, Hotelux saytı və Putrasa vəsairə. Yəni bunlar arasında göstərdiyi kimi fərqlərə baxa bilərsiniz. Başqa burada heç nə tələb olunmur. Gəlin Webmaster'ı seçəm ki siz narahat olmayasınız. Çünki orada çox instrumentlər olsun. Birinci ömrədə seçirəm Anar. İkinci ömrədə Familia Məlikov yazırıq. Üçüncü növbədə poçtamızı gəl poçta. Anar 98 sapaskikmail.com poçtanı yazdıq. Ayda login. Bir dəqiqə poçtanı mən burdan reset eləyim və e-maila burdan yazım. Login. Login deyilə. Qoy e-mail login belə olsun. Sonra parol. Aha. Aha, parolu tekrarlama. Skype vasitəsi Skype telefon nömrəmizi. Deməli, plusla yazım. Vodit avtomatik. Deməli, vod isə plus lazımdır. WhatsApp nömrəm. O. Bu nəsə səhv getdi. Deməli nətərdir? Plus qoyum. Yoxsa lazımdır 994 77 726 16 98 98'e imkan vermir. Ona görə burada deməli biz 994-ü Toys 994'ü bura delirik. Her neyse, bura mən hələlik yazmıram. Sonra yazarıq registrasiya edirəm. Promo kod varsa promo kod, yoxdursa elə bilə registrasiya vururam. Aha, parolda bizdə nə deyir? Parol dojin bud nemini 8 simvol. Aha, bir dənə hərf böyük olmalıdır. Ya bilirəm. Aha. İndi burada. Gözün düz oldu. Aha. Dilə zavuşun registre patvedi de poşta. Preti buradan da vura bilərik poşta və yaxud da buradan da baxa bilərik ki, görə bizim poşta gəlib gəlməyib.
Ve yok da Pretty Woman Gmail açılır. Aha. Burada gecikmişti. Fark yoktu. Buradan da yenilesek görecek ki bizde artık yani mektup uşi gelip çevirdiz. Bunu bağlayalım. Deməli bizi gösterdik Epin saytında ve Epin saytında bizde deməli instruksiyonu gösterdi. Bazen konsensus katılır mucibet naçat vesaire raşirini browserde vesaire hamısını burada gösterdi. Birincisi aktif eləməliyik. Yani attımın birincisi aktif eləməliyik. Deməli biz aktif elədik. Aha, tempom bağlı, bu artı mənə lazımdır. Avtomatik biz düşdük otağımıza. Ve burada deməli nə deyir? Bu burada üstümün vasitələ model zarafatka. Deyir ki, öz instrumentimizi, yəni seçək. İndi bu sayt cübəcür ola bilər. Ve biz de burada instrument hissəsinə gəldik. Burada gördüğümüz gibi partner ssılkası olacak. Link vesaire hamısını bize başa salır. Deməli bunlar hələlik bize lazım deyil, lazım deyil. Aha, browser'a şirinye göp danışıb, yani instruksiya paspozumu raşirinye hakkında məlumat. Aha. Bağışlayayım da, çalıştım da alavırdım. Browser aşırı hakkında məlumat. Ano. O şimdi burada olan yenilikler hamısı hakkında məlumatı oxuyabilirsin. İndi isə mən ən əsası keçirəm browser aşırı yazısında burada. Burada isə gedirik. Deməli bu nədənsə açmadı bir dəqiqə. Burada gedirik ikinci hissəsinə. Attım ki, deyir ki, deməli məlumat öyrənginə gör nə tərdi, hansı məlumat sənə sərf edir. Deməli burada ESPA model və uznat patrobnu, zarabat patrobnu modeləm, yəni ikisindən də. Deməli belə nasıl ötmüşdü? Din kişpik nabirad agronun popülerlisi, yani anlam bireminli ödədiyimiz pulun müəyyən faiz bizə dala qayıtacaq, yani haqqında kim istəsə yani video baxa bilər, bunun haqqında partner ssılka necədir vesaire o haqqında da çəkəcəm, mən qoyacağım. Ondan əvvəl pozovski klient banner vesaire kişpik hamısı burada göstərir. Aha. Bir dəqiqə bağışlayın. Bak burada nədənsə bak təzə açdığına görə burada bizdə deməli mən vururam browser'a. Yəni heç nə bir şey yoxdur. Ona görə mən E hərfinə vurdum. Ki indi bu təzə versiyasında ola bilər ki təzəli üçün qoyublar, o hələ düzəltməyiblər. Sadəcə nümunə kimidir. Qayıtdım əvvəlki versiyasına. Burada deməli bizdə nədir? Getirik deməli. Bar hazırı bot çıxam. Burada kiməsə adiyyatı varsa baxa bilər. Bizə əsas nə lazım? Browser, yəni raşireniyası lazımdır. Deməli browser raşireniyası nədir? Göstərir nümunə. Biz seçirik. Deməli bizdə Google-dur. Najmiti ustanovka üçün. Deməli Webmaster plugin-idir. Rasşireniya Webmaster Pasmatridir və Ustanavidir Rasşireniya. Vırdım. Webmaster'a uyğundur. Və plugin, Rasşireniya plugin ustanovka olundu. Bunu belə çəkim.
Bizde burada webmaster kimi qeydiyyatın keçmiş idi, yəni bizde burada APN cashback plugini yoxdur. Onun için biz neyləməliyik? Browser aşırı daxil olanda görürük ki APN yəni cashback browseri yoxdur. Tois plugini yoxdur. Deməli bunun için biz neyləyirik? Deməli privilege referral vururuq. Buradan özümüz için düzeldirik. Deməli seçirik burada standart. Nəyə görə 10% summa vesaire. Sonra Patnoska program APN cashback. Buradan adını yazırıq, tutalım ki kaş sığı pek yazdıq və sözdə referans ssılkasını vururuq. Vaxta gələcəkdə keçəcək. Düzəldi. Deməli, burada nədir? Polucid Patnosko sulku. Patnosko kopya vurduq. Sonra buradan qoyuruq belə. Vırırıq. Düşürük avtomatik bu sayta. Bizə rahat olsun deyənə göstərirəm sizə. Buradan white vururam. Yəni artıq biz qeydiyyatını keçmişik. Prosto cübbəcür variantı var. Biri var webmaster üçün, biri var isə beləncə. Yəni ikisi də eynidir. Yəni alıcı kimi fərqi yoxdur. Sos webmaster kimi keçdim ki, yəni siz gələcəkdə nəsə eləmək istəsəz, o haqda mən yəni video çəkib qoyacaqdım. Mən white vururam. Burada deməli ondan sonra aha. Aha, daxil olduq, white vururam. Instrument səsinə. Bir dəqiqə, niyə bu avtomatik getdi, bura düşdü? Aha, bir dəqiqə. Yəni mən qayıtdım dala, düzgün getmədim deyə. Burada deməli düşürük aşağı. Burada mobilni prilojeni də seçə bilərsiniz, mobilni prilojeni və s. hamısını seçə bilərsiniz. Hansını istəsən. Mənə lazımdır browser aşırıya daxil olam. Gördüyünüz kimi browser aşırıya. Və browser aşırıya da APN cashback gördüyümüz kimi baba bu plugindir. Hansı ki ən əsas bizə bu lazımdır. Bu browser. Seçirəm Google-u və Najmiti ustanovka, deməli ustanovka eləsin. Ustanovı traşirəyinə vururam və həmə gördüyümüz bu plugin ustanovka olunur. Məndə hansı idisə, əgər Android, Mozilla onu seçirsiniz və yaxud da Yandex browser-də, Opera-da, Mozilla-da fərq yox. Deməli, biz ikisini də ustanovka elədik. Sonra isə burada üstünə vuranda burada white knopkasını vururuq. Həmin bu APN saytında, yəni bu APN saytında fərq yoxdur. Siz eyni şeydə hamısı APN gördüyünüz kimi. APN saytında yazdığımız login parolu yazırıq bura. Bir dəqiqə. Login parolu yazırıq bura və daxil oluruq. Nəsə gələn videolarımızda artıq mən hazır akkauntdan işləməyə göstərəcəm sizə necə AliExpress-də satıcını seçmək, yaxşı satıcını seçmək və necə alış-veriş eləmək onun haqqında sizə öyrədəcəm. Diqqətinizə görə çox sağ olun. Gələn videolara qədər like vurun, kanalımıza yazılın.